Kanalımıza dəstək olmaq və videonu daha çox insanın görməsi üçün videonu bəyənin və kanalımıza abunə olun. Dövlət Təhlükəsizliyi Xidmətinin Mədəniyyət Nazirliyində noyabrın 1-də keçirdiyi əməliyyat zamanı Nazir Anar Kərimov ezamiyyətdə olub. Bunu Milli Asla Nazirliyin Mətbuat Xidmətinin rəhbəri vəzifəsini müvəqqəti icra edən Nuridə Allahyarova bildirib. Noyabrın 1-də Anar Kərimov ezam səfərində olub. Bugün isə işinin başındadır. O qeyd edib ki, vəzifəli şəxsin ezam olunması həmin şəxsin işinin başında olması deməkdir. Çünki iş icrası təkcə inzibati binada olmur, deyə Allahyarova bildirib. Qeyd edək ki, TX-nin Mədəniyyət Nazirliyində keçirdiyi əməliyyat zamanı Nazirin 1-ci müavini Elnur Əliyev və Nazirliyin protokol şöbəsinin rəisi Kamil Rızayev istintaqa cəlb olunublar.